daxillərin divanı tarixi veriliş var idi. Mədəni verilişlər yaxşı səviyyədədir bizdə. Onları baxmaq olur. Aparıcılardan köhnələr belə hamısı yadda qalanlar olur da. Onlar ömrü boyu yadda qalacaqdır. Nə qədər insan yaşayır, onlar yadda qalacaqdır. Bu hal-hazırda bir yaxınlarda rəhmətə gedən Rafiq Hüseynli var idi. Allah rəhmət eləsin. Sonra aparıcılardan olub Roza Fəğiyev olub. Sonra Sabir müəllim olub köhnələrdən. Ayırbi, Elgiz. ATV-də Zaurdur. Bir də Xəzər TV-də yenə Zaur 5-5. Çox vaxt söz nəsə Ay Zaura, Ay Zaura baxıram. Sonra o biri Zaur biri var idi. Sonra Azər Axşanım biraz. DJ Fatih. Radioda Mızmıza Şov, Əzizə xanım. Təbiətə aid Güşə radioda çox gözəldir. O yaxşı səviyyədədir. Mən onu indi imkan olanda həmişə dinləyirəm. İndi dinləmirəm də. O vaxt dinləmişəm. O vaxt o qədər olub ki, radio verişləri falan Məhlukə Sadıq olub. Radio sözün açığı elə də marağım yoxdur. Ancaq 106 FM-ə baxıram çox vaxt. Arzu edirdim ki, işlərində daha da uğurlu olsun, daha da genişləndirsinlər öz peşəsini, daha necə deyim, şans həmişə onlarla olsun. Arzu edərdim, birinci onlara can sağlığı. Ümumi çəkdiyi verişlərdə dəqiq, qədərsiz, ümumi xalqın ürəyinə istəyi olan verişlər olsun. Arzu edirəm ki, həmişə belə gülərüz olsunlar. Öz üzərində işləmək və öz o necə deyir, kvalifikasiyasını artırmaq. Yəni hamısına uğurlar.